Tənə qadın nə yaşadı, nə yatdı? Çoxlu danış, bir dənə sir saxlama. Başa düşdüm, kifayətdir. Danışma, ürəyinə qurban ol, ağlama. Gözlərinə qurban ol, ağlama. Keçmişinin buzlarını məhərətdim. Ağzını açmamış yandım, köz oldum. Ürəyinin çığırtısını eşitdim. Tənha qadın, yaşını ötür get-gedə. Kədər yükün ürəyində daşıdın. Dərd yaşadın. Sevgi dadın görmədin. Yazıq qadın, nə az ömür yaşadın. Bu şiirimi sənə görə yazıram. Ürəyinlə oxuyarsan hər dəfə. Misraları yaraların yerinə ilmə-ilmə toxuyarsan hər dəfə.